Çünki çox abtrend yaşayır bu onları. Deməli onun üçün və bitiririk. Cəmi 1 ilimiz qalıb. Məqsəd qoymuşam 600+. Bildiriz. Gözləntilər də elə bu belədir. Demişəm sınağında iştirak eləyirəm və nəticə cəmi 400 bal. Üstəlik daha pis. İngilis dili 0, yəni xarici dil. O qədər asan deyil öyrənmək. Riyaziyyat hansı ki, bizim qrupda əsas fənnidir. Cəmi 10 sual yaza bilmişəm. Vəziyyətə təsəvvür eləndə indi çox az müddət qalıb. Ə, o vaxtlar aprelin sonu mayın əvvəl imtahan olurdu. Sentyabrdan da başlayacaq çoxdu. Yəni 8-9 ay vaxt var idi. Amma yenə də müəllədlərin dəstəyi və vəziyyətdən çıxa bildik, çox şükür. Ciddin təsvi hazırlaşmağa, istədiyimiz nəticəni aldıq. Ə, 0 İngilterin cəmi 9-a 23-ə qaldırmışdıq. Hansı ki, bizdə o vaxtı 25 sual var idi cəmi. Riyaziyyatı da ham 90% nəticə əldə eləyə bilmişdik. Qaldırdım demirəm çünki burada ən azı mənim qədər müəllimlərin də əziyyət olmuşdu və hansı ki, hal-hazırda da o müəllimlərən daha çox əziyyət çəkdinə. Necədir? Bütün abituriyentləri ayıraraq da can yandırdığına heç bir şübhəm yoxdur. Sadəcə sizlərə bundan istifadə etməyə düşür. Abituriyent fəqətərindən danışdıq, bu qədər bəs eləyər məncə. Biraz da tələbəlikdən danışım. Belə onu deyim ki, ixtisas